Qarşıda Rusiya sülhməramlıları var. Biz eğer orada her hansı bir canlı, belə deyək ki, bir var ki, pilotsuz uçuş aparatları ilə qisas əməliyyatında olduğu kimi bir əməliyyat geçirirsen, 5 dəqiqəlik, 10 dəqiqəlik bir əməliyyat geçirirsen, bir də var ki, antiterror əməliyyatı istər-istəməz qarşı tərəfindən bir təmasda olacaqsın. Bu isə qarşı tərəfdə tək erməni silahlı qüvvələr deyil, Rusiya sülhməramlıları da dayanır. Ona görə də biz bəri başdan da Rusiya sülhməramlılarını xəbərdar etməliyik, vaxt qoymalıyıq. O vaxt yerinə yetirilmədikdə o tələbimizi ona görə deyirik, qoymalıyıq. Etməmişik mi bugünə kimi? Dəfələrlə nə olunub? Biz deyirik ki, sülh, amma vaxt qoymamışıq, xanım. Yəni ki, siz fikir vermişsinizsə, əgər biz 10 noyabr bəyanatında konkret vaxtlar qoyulmuşdu ki, Ağdamdan bu vaxt çıxın, Kəlbəcərdən bu vaxt, Laçından bu vaxt. Gördünüz, Laçın rayon mərkəzi də həmən razılaşmaya əsasən il yarımdan sonra təqdim olundu. Deməli, vaxt qoymaq lazımdır. Bir cədvəl tətbiq eləmək lazımdır. Olmayanda, istəyir Ermənistan, istəyir onun havadarları, məsələni uzatmaqda maraqlıdırlar. Baxmayaraq ki, Qərb sülh müqaviləsinin imzalanmasında bir növ bizim yanımızdadırlar ki, məsələn, tez həll olunmasını istəyirlər. Burada artıq bölgə məsələsi var, Cənubi Qafqaz məsələsi var, təkcə Azərbaycan-Ermənistan arasında olan sülh müqaviləsi məsələsi deyil. Bunu istəyirlər, özdə Rusiya-Ukrayna müharibəsinin getdiyi bir şəraitdə bunu sürətləndirmək istəyirlər. Çox təəssüf ki, qeyd etdiyimiz kimi, Rusiya sülh məramlılarının nəzarət etdiyi yerlərdə təxribatlar davam edir.